Gəncə şəhər və Samux rayon Gənclər və İdman Baş İdarəsinin dəstəyi, Azərbaycan Kickboxing Federasiyasının təşkilatçılığı ilə Samux Kickboxing Klubunun yaranmasının 23-cü ilə bağlı açıq rayon birinciliyi keçirilib. Əvvəlcə şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib, dövlət himnimiz səsləndirilib. Allah rəhmət eləsin. Allah rəhmət. İndi isə Azərbaycan dövlət himni səslənir. Diqqət paylaşaq. Birincilikdə 12 şəhər və rayondan 30-dan çox klub və 500-ə yaxın idmançı müxtəlif yaş və çəki dərəcələrində çıxış edib. Yarışın açılış mərasimində çıxış edənlər bildirib ki, belə tədbirlərin keçirilməsinin yeniyetmə və gənc nəslin sağlam ruhda yetişməsi, onlar arasında idmanın təşviqi, regionlarda kickboxingin inkişafı, idmançıların yarış təcrübələrinin artırılması, həmçinin perspektivli idmançıların aşkara çıxması üçün böyük əhəmiyyət daşıyır. Bizim məqsədimiz odur ki, uşaqlarımız narkomaniyadan, uşaq sürəkçilərindən uzaq olsunlar. Bu günlərin burada yəni, vuruşan idmançılarımız bizim qarşıdan gələn Azərbaycan birinci, Azərbaycan çempionatında iştirak edəcəklər. Biz istəyirik ki, indidən uşaqlarımızı, yəni yığma komandamızı təqdim edək ki, hansı idmançılarımız Azərbaycan birincisində iştirak edəcək. Və gördüyünüz kimi burada bu yarışda bizim insan dünya çempionatı iştirakçıları, dünya mükafatçıları, hətta Azərbaycan birincinin qalibləri iştirak edir. Hər vəsdə demək olar ki, Azərbaycan birincinin çempionları var və bu günlərin bu yarış həqiqətən çox ənənələr şəkildə respublika səviyyəli bir yarışdır. Və inanırıq ki, buradan çıxan idmançılarımız Azərbaycan birincisində vəsiqə qazanacaq və orada da yer tutub dünya arenasında Azərbaycanımızı təmsil edəcəklər. Turnirdə digər idman mütəxəssisləri də yarışın əhəmiyyətinə toxunub. Əməkdar məşqçi İlqar Ağlıyev bildirib ki, yarışda məqsəd gəncləri idmana, sağlam həyat tərzinə daha çox təşviq etmək. Nəticə etibarilə onları narkotik kimi zərərli vərdişlərdən uzaq tutmağa töhfə verməkdir. Demək 97-ci ildən hal-hazıra qədər demək kickboxingin inkişafı göz qabağındadır. Zonada 14 dünya çempionu yetişdirmişdim. Dünya ikinciləri, dünya üçüncüləri, Avropa çempionu, Avraziya çempionları yetişdirmişəm. Elnuru da mən alqışlayıram ki, Samux rayonunda hər il olduğu kimi nümunəvi hər il demək bu yarışları keçirir. 23-cü ildir ki, bu yarışı Elnur Salamov keçirir Samux rayonunun açıq birinciliyini. Təltif olma mərasimində mübarizə apardıqları yaş və çəki dərəcələrində yer tutan idmançılara və hakim heyətinə təşkilatçılar tərəfindən kubok medal və təşəkkürnamələr verilib.